Martın 16-sında Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Şəhər Salma Forumu çərçivəsində media nümayəndələri üçün Təmiz Şəhər ASCİ-nin təsərrüfat sahələrinə məlumat turu təşkil olunub. Turun məqsədi media nümayəndələrini Bakıda tullantıların idarə olunması sayəsində tətbiq edilən müasir yanaşmalar, təkrar emal prosesləri və dayanıqlı şəhər idarə etmə təcrübələri ilə yaxından tanış etmək olub. Uçaq müəssisəsindən nə kənara tullantı çıxır, nə də başqa yerdən bura tullantı gəlir. Belə ki, müəssisə öz tullantılarını yenidən emal edərək belə gördüyünüz tort qabı altlığı və yaxud da ki, dekorativ saflar düzəldirlər. Bura bərk məişət tullantılarının yandırılması zavodudur. Zavod smart texnologiyalar əsasında fəaliyyət göstərir. İl ərzində burada təxminən 500 min ton tullantı zərərsizləşdirilir və 200 milyon kilovat saat elektrik enerjisi əldə olunur ki, bu da Gəncəboyda şəhərin elektriklə təmin olunması deməkdir. Son 5 ildə təkcə karton təkrar emala göndərilmə məqsədi ilə 29.500 ton çeşidlənib. Bu da o deməkdir ki, təxminən 500 mindən artıq ağacın kəsilməsinin qarşısını almaqdır. Eyni zamanda 3700 ton plastik tullantı, PET şüşələr dediyimiz həmin o butulkaların təkrar emalı, 2800 ton şüşə tullantılar təkrar emala xammal olaraq qazandırılıb. Məhz 2025-ci ilin iyun ayından tibbi tullantıların sterilizasiya məntəqəsi fəaliyyətə başlayıb. Eyni zamanda nəqliyyat vasitələrinin utilizasiya proqramını icra edən tərəfdir Təmiz Şəhər operator olaraq. Hal-hazırda 2024-cü ildən bugünə qədər 23.589 nəqliyyat vasitəsi utilizasiyaya təhvil verilib və bunun qarşılığında 1273-ə qədər yerli istehsal nəqliyyat vasitəsi proqram çərçivəsində vətəndaşlar tərəfindən əldə olunub. Bir çox istiqamətlər var ki, bunlardan da biri məhz tullantıdan sənətə beynəlxalq sərgidir. Bu da insanların maariflənməsinə xidmət edən istiqamətdir. Dünyanın 46 ölkəsindən 200-ə qədər yaradıcı şəxs tullantıdan sənətə beynəlxalq sərgisinə qoşularaq burada tullantılara toxunuşları ilə ikinci həyat qazandırırlar, sənət əsərinə çevirirlər və Heydər Əliyev Fondunun təşəbbüsü ilə qalada yaradılmış Tullantıdan Sənətə muzeyində ziyarətçilərə nümayiş etdirilir. Media tur çərçivəsində iştirakçıların sualları da cavablandırılıb.